Yaponiyanın Azərbaycandakı səfirin müavini, müşavir Keisuke Yamanaka-nın başçılığ etdiyi nümayəndə heyəti Şamaxı rayonuna səfər edib. Rayon icra hakimiyyətində keçirilən görüşdə icra başçısı Tahir Məmmədov qonaqlara Şamaxı'nın tarixi, mədəniyyəti, sosial iqtisadi həyatı barədə ətraflı məlumat verib. Sonra qonaqlar Yaponiyadan Şamaxıya gətirilən 1000 ədəd sakura ağacının əkildiyi bağın ərazisinə gələrək ağac əkmədə iştirak ediblər. Qeyd edək ki, Azərbaycanda ilk dəfə olaraq Şamaxıda salınan sakura bağı ölkəmiz arasındakı münasibətlərin mədəni səviyyədə daha da inkişaf etdirilməsi məqsədini daşıyır. Regional mədəniyyət idarəsinin təşkil etdiyi konsert proqramına da qatılan qonaqlar daha sonra rayonun tarixi mədəni abidələri və müasir turizm kompleksləri ilə tanış olublar. Ağacların burada əkilməsini mən çox bəyənirəm. Sakura ağacları Sakura... Yaponiyada çox önəmsənlidir. Bu ağac Yaponiyanı təmsil edir. Ağac çiçəkləyəndə bu bağı müşahidə etməyinizi arzulayıram. Yaponiya da sakinlər həmin anda pikniklər edirlər. Eyni ananəni burada da arzulayıram. Bu da bizim əlaqəmizin olduğunu tərənnüm edir.